konserimizə xoş gəlmisiniz. Bugün əlbəttə biz bu konserimizi Beynəlxalq Uşaqlar Günü'nə həsr etmişik və bu konser Fortepiano Şöbəsinin müşayiət və ansambl bölməsinin konsertidir. Əlbəttə buradakı olan musiqiçilər hamı bunu başa düşəcək ki, ansambl uşaqları çaldırmaq, valla bu ixtisas dərsindən solo çaldırmaqdan qat-qat çətindir. Hər iki uşaq ayrı-ayrı məşğul olmaq, onları ansambl birləşdirmək. No, biz bugün Uşaqlar Günündə bunu elədik. Çox sağ olun, gəldiyinizə görə, bizə dəstək olduğuna görə. Mən edib sözü hörmətli deputatımız Aydın müəllimə verəcəm. Çox istərdim bizə xoş sözlərini desin. Salam, hörmətli valideynlər, hörmətli müəllimlər, hörmətli iştirakçılar və əziz balacalar. Bugünkü tədbirə çox böyük maraqla, çox böyük həvəslə gəldim və eyni zamanda fikirləşdim ki, nə gecikdim və maksimum bacardığım qədər çox tədbirinizdə iştirak edeyim. Açığını deyim, bu binada birinci dəfədir. Mən yaxınlıqda yaşayıram və bu binanın tikilməsi mənim gözümün qarşısında olur. Birinci ixtisasımız üzrə mən inşaat mühəndisiyəm və hər tikilərdə fikirləşirdim. İkinci mərtəbə belə, üzlüyü belə, burada koridoru niyə qoydular və s. və s. Ümumən götürəndə doğrudan da çox gözəl bir bina tikildi və bugün biz fəxr edə bilərik ki, Azərbaycanda cəmi 10 milyon əhalisi olan bir ölkədə iki musiqi istiqamətli ali məktəbimiz, universitetimiz var və bunlardan biri də Milli Konservatoriyadır. Və harada-harada məhz bu ali məktəbdə mütləq uşaqlar, beynəlxalq uşaqlar müdafiə gününə bağlı tədbirin keçirilməsi xüsusi önəmlidir. Yadıma gəlir, xarici ölkə səfirlərinin birinin bir dəfə müsahibəsini oxudum. Həmin müsahibədə bildirmişdi ki, Azərbaycanda məni çox şey təcrübləndirir, amma məni təcrübləndirən sizin uşaqların həddən artıq istedadlı olması. Demək olar ki, hər bir uşağınız rəsim çəkir. Musiqi ilə məşğuldur, elmə marağı var, texnikaya marağı var və kənardan baxış əlbəttə ki, bizim kim olduğumuzu daha yaxşı göstərir. Bugünkü nəsil dünənki uşaqlardır. Bugünkü uşaqlar sabahki nəsildir. Dünənki uşaqlar bugün əsgər olaraq torpaqlarını işğaldan azad edir. Bugünkü uşaqlar sabah Azərbaycanı daha yüksək səviyyədə tanıdacaq, Azərbaycanın Nobel mükafatı gətirəcəklər, Azərbaycana xüsusi brendlərin istehsalını təşkil edəcəklər. Azərbaycanı hər bir Azərbaycanlının fəxr etdiyi və hər kəsin maraq göstərdiyi bir ölkəyə çevirəcək. Buna şübhə ola bilməz. Azərbaycanda uşaqlara dövlət qayğısı çox yüksək səviyyədədir. Ulu öndər Heydər Əliyevdə fəaliyyəti bugünkü Azərbaycanın inkişafının əsasını qoyur. Cənab Prezidentimizin doğrudu fəaliyyəti Azərbaycanın əsas problemini 44 gün ərzində Dağlıq Qarabağ probleminin həllini təmin etdi və bugün dünyaya biz necə bir dövlət olduğumuzu göstərdik. Bu günlərdə Zəngilan rayonunun Ağalıq kəndinin abadlaşdırılan yeni salınır açılışının olması hər kəs ürəkdən sevindir. Bugün telefon nömrəsini tapıb Ağalıq kənd məktəbinə direktor təyin edilən Nərmin xanım Hacıyevanı təbrik etdim. Nə vaxtsa həmin məktəbdə qonaq olmağımı arzuladım, uğurlar arzuladım. Bu, hər birimiz üçün sevincli bir anlardır. Uşaqlarımıza diqqət həm dövlətin, hər bir ailənin diqqətindədir. Nə gözəl ki, Azərbaycanlılığın kökündə ailə dəyərləri durur. Uşaqlara sevgi durur, yaşlılara qayğı və diqqət durur. Bunun nəticəsi olaraq biz uşaqlarımızı sağlam görürük. Biz uşaqlarımızı elmə həvəslə görürük. Musiqiyə, elmə, incəsənətə həvəsli görürük və o xalq ki, mədəniyyətə böyük diqqət edir. O xalq ki, uşaqlarını gələcəyə məhz musiqi, incəsənət, ədəbiyyatla həvəsləndirir, böyüdür. Mən hesab edirəm ki, o xalq əlbəttə ki, böyük qələbələr var. Və sonda sizi özümün bir sevincimlə bölüşmək istəyirəm. 27-ci mayda mənim belə bir kitabım çıxdı. Vətən müharibəsinin tarixi siyasi dərsləri. Mən fikirləşdim ki, universitetlər üçün vətən müharibəsi ilə bağlı dərslik olmalıdır. Və bu kitab universitetlərin humanitar fakültələri üçün, həm bakalavr magistr üçün dərslikdir. Burada təkcə mən 44 günü götürürəm. Qarabağın tarixi 1918-20-ci illər
Nərmanovun Azərbaycan torpaqlarında mübarizəsi, 23-cü il süni vilayət yaranması, ardıcıl və s. bugünkü günümüzə qədər. Və eyni zamanda fürsətdən istifadə edilmiş kitabı mən yaxın dostum, Azərbaycan dəyərli ziyalısı Siyavuş müəllimə təqdim etmək istəyirəm. Tədbirdə birinci mənsubu təşəkkür edirəm. Və inanıram ki, bu zalda biz yeni-yeni istedadların şahidi olacağıq. Bir daha təbrik və alqılar. Yaqan Sebastian Bach, Menuet və Zarafat. İfa edirlər Firəngiz Əhmədova, Emilia Bektiyeva. Thank you.
edirlər Zaman Yusif, Ramazan Davudlu. Thank you.
bağırıb, rapsodiya. İfa edirlər Könül Qurbanova, Məryəm Həsənli. Thank you.
Nəfis Xəbiboğlu, İncə Bellim, İfa edirlər Mədinə Nuraliyeva, Əminə Məmmədova.
anamızı ifa edirlər Əşrəf Kərimi Zöhrə Qurbanova. Mədinə və Nəzərli Gülər.
Rəyim Rüstəmov, haradasan? İfa edirlər, Ələsgərov Fəqan, Hüseynli Nigar. İfa edirlər Toğrul Məmmədov və Hüseyn Əliyev.